bir qədər sonra başlayacaq və İdman TV-də də canlı yayımlanacaq. Yerə gəlmişkən həmin oyunun şərhçisi də elə həmkarım Fərid olacaq. Fərid, İspaniya və İsveç komandaları üz-üzə gələcək. Bu oyundan bizsən azərkeşlər nə gözləyə bilər? Aslında baxımlı daha maraqlı oyun gözləyirdim. Bugünkü oyunlar çərçivəsində müqayisə etdikdə daha baxımlı oyun gözləyirdim, amma burada da bir qədər məsələn paralel və müqayisə aparmaq olar. İspaniya millisinin hazırkı vəziyyəti bir az İngiltərə millisinin ilk ondakı vəziyyəti ilə oxşardı. Nə baxımdan? Burada da yenə də milli düşərgəyə gec qoşulan futbolçular oldu. Burada da müəyyən sıxıntılar oldu. Koronavirusa yolxan futbolçular var biliriki Busquets və Diego Llorente də aşkarlanmışdı onların ilk görüşdəki iştirakları sual altındadır və böyük ehtimalla da oynamayacaqlar. Hərəkət heyətlər barədə məlumatımız yoxdur. Artıq hə heyət varsa. Heyət barədə müəyyən məsellərə toxunmaq olar. Yəni Paul Torres, Juan Simon kimi Marcos Llorente əsasiyyətdədir. Emerick Leport, Coke, Rodri, Pedri, Alvaro Morata, Ferran Torres, Daniel Olma. Bax, belə bir 11-də Jordi Alba da əsas heyətdə yerə gəlmişkən, Busquets yoxdur. Deyilər, kartamız hərısı Jordi Alba da olacaq. Bəli, Busquets e, heyətdə yoxdur. Əvəzində biz burada Koke ilə Rodri-ni görürük. Həmçinin Pedri əsas heyətdə. Pedri maraqlıdır həqiqətən də. Yəni sən belə futbolçuları səsləndirərkən Pedri mənim üçün də sürpriz oldu. Amma Luis Enrique-nin güvəndiyi, bəyəndiyi futbolçulardandır, e, oynatdığı futbolçulardan da. Və görək milli komandaya İspaniya millisinə La Furiaroya bəlkə də tunaa deyəcək. Bu ideal e, heyət deyə bilmərəm. Gəl İspaniya millisinin müdafiə xəttindən gəlin e, danışaq. Ümumiyyətlə elə qapçı mövqeyində Unai Simonun. Bu gözəlliklərdən bir dərəcədə. Əslində bilirdim ki, yəni gözləyirdim ki, bu sualı verəcəksən. E, turnirdən öncə mənim üçün də əslində əsas suallardan biri İspaniyanın sində. Yox, əslində millisində... son oyunlar göstərirdi ki, ha. Luis Enrique daha çox ona güvənir. Amma ha. azarkeşlər üçün, tamaşaçılar üçün moralıdı. Niyə DX-ə yox məsəl? Sualın cavabı bəllidir. David Xayanın son dövrdə oynadığı, sərgilədiyi futbol və əks tərəfdə də Unai Simonun sərgilədiyi futbol burada zənnincə hər hansı bir şübhəyə bir yer olmamalıdır. Yəni tam ədalətli bir seçimdir. Yəni şəxsən mən özüm də Unai Simonun oynamağını daha real sayırdım və Mən ümid eləyirdim ki, Luis Enrique məhs ona üstünlüyü verəcə və ə, çox yaxşı ki də elə onu oynadır. Çünki yəni reallıq var ki, hazırda daha yaxşı vəziyyətdədir ona Simon. Maraqlı bir ə, vəziyyət yaranır bu. Sol ahə futbolçular çoxdur müdafiədə. Elə onu qeyd etmək istirdim, məni qabaqladı. Yəni müdafiə Jordi Alba. Çox güman ki, ə, Marcus Llorenteni biz yenə sağ tərəfdə kimi görəcəyik. Çünki əslində Diego Llorento oynayırdı orada. Son oyunlarda məsələn Portuqaliya ilə oyunda da yolaşdıq maçında da müdafiənin sağında o oydu. Amma söylədiyimiz kimi коронавирус pandemiyası problemi hələ də ə, bizim dünyamızda nə çəkmək bilmir. Diogo Jorento yoluxub. Jorento, Jorento yoxsa əvəzində bu Jorento var və görə indi Marcos Jorento həmin o. İspaniya komandasında ümumiyyətlə bu mövqeydə müəyyən problemlər var. yaşanırmı ki, Marcos Jorento bu gün sağcınaqda və axdiyor və Jorento-nu gətədirsən ki, sağcınaqdan üçün ki, baxsaq məsələn, Asplicoyanı burada oynatmaq olar, yəni öz ə, sevdiyi, alışdığı bir mövqedir. Hətta Mikel Oyarzabal kimi futbolsun, düzdür o daha çox hücuma meylli. E, bilmirəm, e, digər futbolçuları bəlkə sınamaq olardı. Yo, elə Asilukeytada qalmaq olar. Yəni Asblukeyt yaxşı variantdır, amma bu milli düşərgəyə gec katılmaq məsələsi var. Əgər digər Aspillico da özü də bilir ki, Chelsea ilə son oyunlarda da Zada ilə oynayırdı, belə bir məlumatlar da yayılmışdı. Yəni ki, hələ ki tam ideal vəziyyətdə deyil, ona görə də belə bir seçim Bəl edilib. Əslində İspaniya milli lissində, yəni bu hardasa 3-4 il öncə ə, futbolçuların yəni mövqe baxımından ən çox futbolçu ilə müdafiənin sağına düşürdü. Yadındadsa Hector B yerim var idi, Mario Gaspar var idi, Aspillico var idi, Carvajal, Lucas Vázquez, yəni bir mövqe uğrunda əslində çox kərgən İndi də, İndi də var amma əvvəlki illərlə müqayisədə hiss olunur ki, həmin o futbolçular artıq bir-birlərini geriliyiblər. İstər B yerində olsun, Mario Gasparo olsun, Ugo Mayo olsun, ə, Sergio Roberto olsun, onun özü də zəif mövsüm keçirdi. Elə bu səbəbdən də yəni həmin o mövqeydə belə bir sıxıntı yarandı və Luis Enrique məcburiyyətdən, məsələn, Marcos Llorente-ni orada oynatmağa başladı. Diego Llorente-ni orada oynatmağa başladı. Halbuki Diego Llorente özü heç o ampla futbolçu deyil. Biz məsələn İngiltərə millisində də bunu gördük. E, son sonuncu dəfə e, 1992-ci ildə belə bir hadisə baş vermişdi ki, komandada star diviyyətində, bəli, Manchester United və Liverpool futbolçusu yox idi. Bu gün biz İspaniya millisinə baxırıq. Real Madrid və futbolçular vəziyyətdir. Və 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 Real Madrid futbolçular yoxdur. Əslində Barcelona-dan da azdı futbolçu. Bu ondan xəbər verir ki, İspaniya futbolunda son illərdə ə, müəyyən geriləmə müşahidə olunmaqdadır. Əslində Barcelona, Real Madrid futbolçularının yoxluğu tam olaraq geriləmə səbəbi olmadı, amma reallıq da ondan ibarətdir ki, milli həmişə, xüsusən də son illərdə mə məhz bu iki klubdan asılı olub amma əvəzində yəni sevindirici halda onlar ibarət olmalı idi ki, məsələn, Valensiya futbolçuları artıq çağrılır, Atletico-nun futbolçuları çoxluq təşkil edir, digər liqalardan futbolçular gəlirlər. Amma ümumiqdə götürsə İspaniya futbolunda təbii ki, nəsil dəyişikliyi baş verir və geriləmə var. Bu müdafiə xəttini ümumi tə etibarlı ə, saymaq olar. Nəzərə alsaq ki, Pau Torres, Jordi Alba və LeFort üçü də səhv etmirəmisə sola qay futbol. Sola meylli oynanırdılar. Yox, müdafiə xətti heç ideal deyil. Ə Laporte Millə yeni qoşulan futbolçulardan da yeni milliləşdirilib, əvvəllər Fransa millisinə düşməyə çalışırdı, amma Dechamp heç vaxt onu çağırmırdı. Marko Sorrente çox keyfiyyətli futbolçu olsa da Atletico oyun heyətində daha çox yarımdafiədəki oyunu ilə seçilib, yəni müdafiədə oynaması artıq bir yenilikdir. Jordi Alba özü əslində ə, çox yaxşı futbolçu olsa da, amma müdafiədəki keyfiyyətləri bir qədər axsıyır. Yəni bu baxımdan bu dördlük arasında ideal müdafiəçi kimi ə, mən bircə Paulo Torres-i vurğulayıram. Belə olar. də əslində ə, Koke ilə Rodri-yə düşünürəm ki, müdafiəçilərə kömək edəcək daha yaxşı müdafiəçi ola bilər. Luizinho Enrique bunu düşünür amma hücum xəttinə dəstəc olacaq futbolçular da azdır axı. Yəni düzdür, oyun olmavar. Ferran Torres fərqli keyfiyyətləri yaxşıdır, rəqib keçə bilirlər, amma nəzərə alaq ki, çox belə sərt bir komandaya qarşı, fiziki cəhətdən güclü bir komandaya qarşı oynayırsa. Hücum mərkəzində kim oynuyurdu? Ona diqqət etməliyik. Alvaro Morata Morat idi. Morata oynayır. Gerard Moreno oynamır. Xeyr, Daniel Olmo Ferantora Svemorotdad füzunda. Mən əslində Moreno-nu gözləyirəm. Geri gəlmişkən bax onlara qarşı İsveç e, millisi belə bir e, heyətlə çıxış edəcək. Qapıda Robin Olsen də gözlərində. E, Mikael Lustig, Lindelöf, Augustinson, Danielsson, Sebastian Larsson, Albin Ekdal, Forsberg, Christopher Olsen, Markus Berg sözbəli hücumçu bu gün meydanda olacaq. Və sözsüz ki, Aleksandr Isak İspaniya futbolunu çox yaxşı bilən və mövsümünü də yaxşı keçirən biridir. Kulusevski oynamır. Kulusevski çox mənalıdır ki, yoxdur. Hı. Hmm. İsveç millisi əslində bu turnirdə sürpriz komandalarından sayılırdı. Xüsusən də məsbuki futbolçu sayəsində Kulusevski ilə Aleksandr Isak sadə iştirak iştirakə üzəsinə sağ olmayıb səhv etmirəm siz. Çünki məndə olan həyəttə onun adı yoxdur. Ola bilsin hər hansı bir problem yaradı. Maraqlıdır. Əslində İsveç millisinin sürpriz millilərdən olmağının səbəbləri Kulsevski ilə İsak idi. Mm -hmm. Kulsevski yoxdusa, indi ümid qəlar Aleksandr İsak amma bu tip komandalar, xüsusən də Skandinaviya'nı təmsil edən, təmsil edən bu tipli millilər əslində tam maraqlı futbolçulardan hasil olmurlar. Biz bu kimi komandalarda, məsələn, İsveç olsun, e, Danimarka olsun, Norveç olsun, görürük ki istəndən vəziyyətdə istəndən oyunda atletik futbol sahəsində nəis eləməyə qadir olurlar, bacarırlar. Odur ki İsveç millisindən əslında yenə də sürprizi gözləməyə dəyər, amma üstünlüyü mən İspaniya millisində. Baxın, edir. ümumi biz götürsək İspaniya millisində, yəni hava mübarizələrində Yaxşı oynayan futbolçuların sayı da bir o qədər çoxdur. Yəni standart vəziyyətlər zamanı İsveçlilər e, çox ciddi problemlər yaratmaz ki, bu komanda. Bəlkə də Lapornan, Pau Torresin müdafiənin mərkəzində tandem təşkil etməyi elə rəqibin İsveç olması ilə bağlıdır. Yəni səbəblə bu ola bilər. Çünki bu iki futbolçu əslində standart vəziyyətlərdə yaxşı oynayır. Hava toplarında yaxşı olur. Önlərində də məsələn Rodriyin olması, sağ qonaqda olan Marcos Llorente də hava toplarında yaxşıdır. Bəlkə də Luis Enrique məsə başqa seçimin rəqibi ki, biz iştirak hərəcəsinə e, komandan baxsaq, e, burada Erik Garcia'nı oynada bilərdi yoxsa Asplicoeta'nı, yəni seçimdə də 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 seçim. soğuk, deyil. O. Əslində amma yenə də seçimlidir. Hər halda ola bilərdilər. Amma niyə Er Garcia yox, məs, məs, məsələn, Laporta oynayır? Niyə Asplicoeta yox, Marcus Jorant oynayır? Bunun cavabı elə məncə rəqibin İsveç millisin olması ilə bağlıdır. Yəni onlar hava mübarizələrində hə, daha yaxşı. Hava toplarına görə. Ferran Torresin e, oynaması və e, Gerard Moreno'nun ehtiyat oyunçularsı sırasında qalması bu mövsümdə bəlkə də İspaniyada ən yaxşı formada olan hə, futbolçulardan biri. Real Madridla Avro Liqada da əslində bunu göstərmişdi. Fırsətçil bir futbolçudur. Oyun üslubuna görəmi, yoxsa Luis Enrique niyə məs Ferran Torres və yaxud Olmo-ya üstünlük verdi? E, bəlkə də Morata-ya üstünlük verdi. Nəyinki Moreno? Morata ilə Ferranda daha çox deyirdim mən yəni ki, Olmono. Əslində Olmonun oynayacağını gözləirdim mən. Amma Ferranda əgər bu oyunda iştirak eləyirsə, Morata iştirak edirsə, Moreno yoxdursa, deməli bu artıq xüsusi bir plan və düşüncə ideyalla bağlıdır. Bu isə demək ki, böyük etimalla yerinə də rəqibi nəzərə alaraq daha sürətli nahalardan hücumları qurmağa üstünlük verəcək. Yəni Moreno çox keyfiyyətli futbolçudur. Mövsümü çox əla keçirdi. Həm Avroliqadan yaxşılardan oldu, İspaniya La Liqasının özündə ən yaxşılardan oldu. Məsələn Messi ilə, Benzema ilə, Luis Suarez ilə Ə, birlikdə ən yaxşı hücumçulardan, futbolçulardan idi. Amma bu gün rəqib İsveç millisidir və zənnincə burada plan artıq ə, cinahları daha çox fəallığı qatmaqdan ibarətdir. Ona görə də Luis Enrique böyük etmə ala məsbu səbərdən bu iki futbolçu Ferran Ladanya Olmo üstünüyü verib. Bir az sual doğuran məsələ Morata məsələsidir. Yəni mən əslində Morata ilə müqayisə etdikdə Moreno-nu həqiqətən də gözləyirdim, halbuki Moreno əslində Ferranın da mövqeyində oynayır. Amma ə, Bu da yəqin ki bir plandır. Bu da yəqin ki hər hansı bir ev tapşırığıdır. Bu sendir ki və onun məscidlər qurpusu tərəfindən. Odur ki, işləyib işləməyəcəyini, uğurlu, uğursuz olub olmayacağını biz oynayırıq. Amma yəqin görəcəyik. ki sən də Moreno'nun 2-ci e, hissədə mütləq meydan açacağını Müt, 100%. Sualiz, 100%. Hesabdən aslı olmayaraq. Və e, digər bir məsələyə də gəl toxunaq. İspaniya millisində gənc futbolçuların sayının gənc bir yana, yəni təcrübəsiz belə ə böyük turnirlər görməyə qoyur. Turnirin ən yaşlı komandasıdır. Olması, bax bu artıq özü-özlüyündə bəlkə də komanda üçün müəyyən problem yarada bilər. Düzdür? İspaniyanın 21 yaşlılardan ibarət biz komandasını Avropa çempionatında gördük. kifayət qədər yaxşı oyunı manşetlərdilər, amma burada da Finologik elə gəz futbolçular hə. çoxdur. E, yəni sanki əvvəlki illərlə müqayisədə hətta deyərdim biz burada bir lider futbolçu görürük. Varmı səncə? Və əsas məsələ ondadır ki, e, komandanı daşıya biləcək, qələbəyə apara biləcək futbolçu yoxdur. Problem budur. Amma gənc futbolçuların olması, onların çoxluq təşkil etməyi çox da ciddi problemlərdən deyil zənnim. Çünki, yəni belə baxsaq, məsələn, Pedrin götürsək, 18 yaşlı olmasına baxmayaraq, Barcelona ilə bu il, məsələn, oyunların 100%-lıq əgər götürsə, hətta bir 90%-də iştirak edib. Hı -hı. Bunun özü toplu da Barcelona kimi klubda oynayan futbolçu üçün Çox yüksək göstəricidə 10 yaş 18 yaşında olmasına baxmayaraq. Digər gənc oyunçulardan götürsək Dani Olmo Albaniya Bundesliga liqasında oyunların böyük əksəriyyətində olub. Başqa Sözsüz ki, Alban özü, Lapor, Lior. Yəni onlar yeni gənclər sayılarlar, mən gəncləri daha çox dəyirdim. Yəni bu gənclər də əslində, yəni hər nə qədər yaşları az olsa da, amma öz klublarında daimi oyun yapan futbolçulardılar. O cürdə onların əslində bu mənada bir problemləri olmamalıdır. Yeganə problem sənin söylədiyin kimi o lider futbolçu olmamaldı. Və belə bir vəziyyətdə e, səncə nə edə bilərdi mi Luis Enrique? Və e, hər hansı bir namizəd var idi mi? Ən azı meydanı buraxmasa belə futbolçunun yanında olsun. Kim ola bilərdi ki? Yəni İspaniya millisində ümumiyyətlə son illərdə biz görmüşük ki, bir liderləri olub. Yəni Xavi, Iniesta-dan sonrakı dövrü götürürəm mən. Onların millidən uzaqlaşmağından sonra həmişə bir lider olub, o da Sergio Ramos olub. Hı -hı ə Ramos həqiqən də İspaniya milli sərhün İspaniya futbolu üçün çox böyük bir addı, şəxsi, şəxsiyyətli futbolçudur. Amma reallıq da oydu ki, bu mövsümdə zədələr onun oynamaq imkan vermədi. Hər nə qədər çalışsa da, Start klubuna, Real Madridə kömək edə bilmədi, vacib oyunlarda olmadı. İstərsə də İspaniya milli sərhünün yoldaşlıq oyunlarında, seçmə oyunlarında da olmadı. Ona görə də məhz bu hazardda o yoxdur. Amma məsələn, kim ola bilərdi sualına gəlirsinizsə, gəlir axtarırıqsa, təbii ki, advärlidir bu Sergio Ramosdur yəni bir başqa alternativə axtarmağa da dəyməz. Çünki elə bir alternativ də yoxdur əslində. Düzdür, kaptanlıq indi Sergio Busquetsə verilib. Onun yoxluğunda bu gün məsələn kaptanlıq Saras Albadada, amma bu futbolçular Ramosdakı o keyfiyyətə, Ramosdakı o xasiyyətə, xarakterə malik olan futbolçular deyillər. Səfət Məmmənsə Barselona da çağırdığı futbolçuları e, meydana buraxıb sadəcə olaraq Busquets e, koronavirus səbəbə Hı. görə meydana çıxa bilmir və digər tərəfdən e, bir maraqlı futbolçu var, adam adı Traoré, düşünürəm ki, e, azarkeşlər də e, oyun, e, yəni oyunu ilə rəğmət qazanan bir futbolçudur. Baxmır ar ki, bir o qədər də effektivli deyil. Belə bir futbolçu ilə Luis Enrique-nin münasibətləri ümumiyyətlə test sezonu meydana buraxırmı? Belə e, bu Avropa çempionatında trauredan nəse gözləməyə ola. Har hansı bir fayda verə bilərsən sizə komanda? Tamam. Əslində hər hansısa bu e, mövsümün əvvəlində hər hansısa, yəni sentyabr, oktyabr aylarında seçmə mərhələlərinin oyunları olanda İspaniya millisində hücum xəttində biz e, alışırdıq yeni bir tandem görməyə. Məsələn, Alonso Fati Adama Traore sanki tandemini e, formalaşdırmağa yetişdirməyə çalışırdı. Amma sonradan Alonso Fati-nin gözlənmə zədəsi, ardınca Traore-nin İngiltərə Premyer Liqasında daha zəif oynaması, uzun müddət ümiyyətlə nə örtmə, nə pas, ə, nə qol vura bilirdi. Uh -huh. Yəni belə bir uğursuzluğu var idi. Yəni bütün bunlar ona gətirdi ki, artıq Luis Enrique o variantından, seçimindən əl çəkməli oldu və başqa bir üsluba üstünlük verməli oldu. O üslub da Dani Olmo ilə bağlı oldu, məsələn Ferran Torres ilə bağlı oldu və digərləri ilə bağlı oldu. Amma yəni yenidən bir az əvvəlki əgər söhbətə qayıtmalı olsaq, Ansu Fati'nin o qafetan və qafil zədəsi olmasaydı, uğursuzluğu olmasaydı və ardınca adam Atorarenin də mövsümü pis keçirməsi olmasaydı, bu dəqiqə biz hazırda hücum xəttində o ikilidən də ölkədə danışacağıq. Ümumiyyətlə fərtsən İspaniya futbolunu, İspaniya çempionatını təbii ki, milli komandanın da oyunlarını çox yaxından izləyirsən. Mən bu dəfədə heyətə baxanda diqqət yetirirəm ki, yəni komandada sanki o yarım müdafiə xəttində yaradıcı, hətta hücumameyli futbolçular arasında yaradıcı futbolçu yoxdur. Necə düşünürsünüz? Ümumiyyətlə son vaxtlar Luis Enrique-nin gəlişindən sonra İspaniya millisi əsasən oyun üslubu nədən ibarət olur? Bu komanda cinahlarla oynamaq istəyir, yoxsa necə bir futbol oynayır? Yox, üslub əslında çox da belə radikal dəyişiklik yoxdur. Uzun ötürmələri. Çox da radikal dəyişikliyə əl atılmıb burada. Yenə də, yəni ən evri görməyə alışdığımız futbolu biz görürük. Mərkəzə topu saxlamaq cəhdini görürük və bu mənada əslində əlinin altında ə, yaxşı resurslar da var. Tiago Alcântara var ki, onu unutmaq olmaz. Liverpool-da düzdü gözlənən səviyyədə oynamasa da, amma mövsümün sonunda zənnincə komandaya bu gün əsas heyətdə gözləmək olardı mı? Hə gözləyirdim. Mən əslində gözləyirdim. Həm Alcantara'nı, həm Moreno'nu gözləyirdim. Onların olmaması demək ki, yəni yenə də söylədim ki, bu rəqibin İsveç bir planı olması var, yəni. ilə bağlıdır. Yəni bir planla bağlıdır. Amma ömrüklə götürsək, e, yəni Alcantara'nın e, olması, Busquets'in olması, yəni yaradıcı futbola biraz e, kömək olan e, futbolçuların olması əslində komandaya köməkdir. Yəni bir xeyri köməkdir. Ona görə də biz yenə də əvvəlki o futbolu mərkəzdə topu saxlamağa görəcək böyük ehtimalla İspaniya millisində. Yəni bu futbolçularla düşünürsən ki, İspaniya millisi məsələn mərkəzi... bugünkü 11-lik demirəm. Yəni əgər Alkantara olsa, Busquets olsa, hə. Amma bugünkü futbol, yəni bugünkü oyun biraz daha fərqli plandan ibarətdir. İlk oyundur, turnirə start verirlər. Rəqib qapalı bir komandalardandır. Rəqib Atletik futbol üstünlüklü bir komandadır. Ona görə İspaniya millisi daha fərqli oynaya bilər. Yəni bu gün biraz cinahlardan oyunlara üstünlük verə bilər. Belə İspaniya Sveç görüşü saat 20:30-dan etibarən İdman TV-də canlı yayımlanacaq. Təbii ki, canlı yayıma bir qədər də tez qoşulacaq. Futbolçular meydana daxil olarkən bir, bir də xatırladım ki, həmkarım Fərid Ramazanov şərh edəcək bu oyunu. Və yeri gəlmişkən İspaniya komandasının qrupda ümumi vəziyyətinə gəl toxunaq. Yəni səncə nə dərəcədə asan olacaq playoff mərhələsinə vəsiqə qazanmaq və komandanın öz meydanında da oyun keçirməsi? əlavə üstünlü deyilmi? Üstünlük sala bilər. Düzdür, öncədən plan ondan ibarət idi ki, cənubda yox şimalda oynasınlar hmm. və bu əslində daha rahat ola bilərdi. Çünki, yəni yayin istisini nəzərə alsaq, Bilbao-da oynamaq daha rahatdır. Nəyə ki, çox isti olan Seviya şəhərində oynamaq, La Kartuxa da oynamaq. Amma hər halda indi bu da yenə də pandemiyanın bir fəsadatlarından idi, pandemiyanın bir səbəblərindən idi, ortoqoya qədər reallıqlardan idi. Seviyada oynayırlar, La Kartuxa da oynayırlar, bunu öz üstünlük sayıla bilər. Komanda bura alışıb, komanda burada dəfələrlə oynayıb. Qrup mərhələsini ağlamaq əslında çox da çətin görünmür. Məncə ə, əsas məsələ yenə də məs bu oyunla bağlıdır. Bu oyunda ə, lazımı nəticələri qazansalar, lazımı nəticə də deyəndə, yəni məğlub olmasalar, İspaniya millisi bir ölkə etməli play-offdadır. Play-offda artıq sonra nələr olacaq? Bu artıq ayrıca bir sualdır. Hansı stadiyonda oynayacaqlar? Qrupu hansı yerdən bitirəcəklər, davam etdirəcəklər? Bu artıq əlavə bir sualdır. Amma bu qrupun lideri olsalar, səhv eləmirəmsə, İngiltərə millisinin qrupunun ikincisi ilə oynamalı olacaqlar və orada da Çexiya olsa və ya hətta ki Horvatiya olsa, yenə də İspaniya millisinin daha bir mərhələdə addamaq imkanları yüksək görünə bilər. Çox mərhələdə ki bu qrupda ə, artıq hər bir komandanın növbəti mərhələyə imkanlarına kifayət qədər yüksək qiymət verirsən və ə, belə başa düşürəm ki Polşa millisini biz play-off-da görə bilməyəcəyik. Yəni digər komandaları da əgər ümumi biz müzakirəmizə qatsaq, yəni bu qrupda vəziyyət necə olacaq? Bu matçdan çox şaxslıdır, yoxsa hələ biz növbəti 2 turu da gözləməliyik? Növbəti oyunları mütləq gözləmək lazımdır. Yəni Slovakiya bu gün Polşaya qalib gəldisə, bu artıq Çox şeyə xəbər verir. Amma bu gün məsələn İspaniya millisi qalib gəlsə, növbəti oyunlarda əsas suallar, əsas cavablar üç komandanın oyunundan asılı olacaq. İsveç-Slovakiya oyunu, İsveç-Polşa oyunu orada tamamilə vəziyyət qarışıq ola bilər. Amma məsələn oyunlardan öncə mən e, favorit kimi təbii ki İspaniyanı görürdüm. Sən qrup 2-ncisi kimi İsveç millisənə üstünlüyü verirdim. Ardınca Polşa ilə Slovakiya imkanlarda bərabər sayırdım. İndi görək İsveç millisi bu təxminlərimizə doğruldacaq yoxsa yox. Ümumiyyətlə İspaniya millisi nə qədər irəli gedə bilər və qrup mərhələsində indi elədir ki, vəziyyət, yəni 3 komanda hətta çıxa bilər qrupdan. Buna görə də qrup mərhələsini adlamaq bir o qədər çətin görünmür İspaniya millisi üçün. Bəs nə qədər irəli gedə bilər bu heyətlə, bu baş məşçi ilə? Baş məşqçi amilindən çox ümumiyyətlə bu heyət məsələsini istəyərdim qabardım. Yəni reallıq ondan ibarətdir ki, Tamamilə bu reallıq, ümiyyətlə İspaniya futbolundakı reallıqla ən ibarətdir ki, hazırda bu futboldan, onların bu futbolundan çox da ciddi uğura gözləmək mümkün olmur. Yəni sadə eləfli olar sözündürsün. Hər nə qədər İspaniya futboluna azarkeşlik eləsəm də, amma yəni bu bir reallıqdır ki, son illərdə zəifləyiblər və odur ki, bu komanda ilə bu Avropa çempionatında uğur qazanması şəxsən mənimə görə inandırıcı deyil, inandırıcı görünmür amma qrup mərhələsini addılasalar, sonra səki, yəni 4də 1 finala qədər irəliləmələri əslində bu gənc heyət üçün böyük nəticə sayıla bilər. Belə də komandanın əsas ulduzu hal-hazırda səncə kimdir və yaxud Avropa çempionatında kim ola bilər? Çətin sualdır əslində. Eee, <laughs> zənnimcə elə bir qabardılması futbolçu da yoxdur. Gerard Moreno da əslində bir problemdi. Problemdi. <laughs> elə bir az əvvəlki suala gəlirik, yəni o, yəni lider futbolçu Hmm. yoxdur İspaniya millisində amma Gerard Moreno məsələn sözsüz ki lider oynasa... o demək deyil ki elə ə, hər şeyə həll edə bilsin hə, biz hə. Poşa millisində bunu gördük məsələn Slovakia komandasında Marek Hamšík kimi bir kapitan var idi De Schrijver kimi müdafiədə bir futbolçu var idi ki həqiqətən komanda yoldaşlarını ə, meydanda idarə edə bilirdilər E, amma Lewandowskini götürsək ümumiyyətlə o nə dərəcədə məhsullar futbolçu olsa da liderlik keyfiyyətləri bir o qədər yüksək deyil. Yəni Hı -hı. hücumda oynayır sadəcə olaraq düzdür. E, komandası üçün nələrsə e, çox şey görüb istər e, klubsun, istər milli komanda üçün. Amma ümumi götürsək biz bu günkü görüşdə Marek Hamšíkın meydanda etdiklərinə, komanda yoldaşları üçün, yəni onları idarə etmə baxımından Lewandowski götürsə e, arada çox böyük fərq var. Təbii ki. Adı. Və bu gün e, İspaniya millisində də sözsüz elə bir futbolçu olmalıdı ki, Ramosun yoxluğu, yəni lider olmasa belə futbolçuları idarə edə bilsin. Ramosun yoxluğu, yəni şərt deyir ki, həmin o lider adlandırılmaq falandırdığımız futbolçu hatriklər eləsin, dublər etsin, qol vursun. Hmm, yəni müdafiədəki oyunu idarə etməsi, kamal və idarə etməsi ilə artıq çox kim yola bilər. Həmin o futbolçu İspaniya millisində heç vaxtsız ki, Sergio Ramosdu. Onun bütün başlamaq baxımından hə, məsələn, yoxluğu ciddi itkidir. Kimləsə gətsə söylədiyim kimi o keyfiyyətlər qətən yoxdur. Çünki Çox təmkinli futbolçudur, ə, xaraktercə məs elə bir şəxsi Serghe Busquets. Bax o Amir həqiqətən də əsas boşluqlardan da İspaniya millisində. Belə görünür ki, bu gün İspaniya millisi müəttəli yarımdefiyə haqqında düşünmür, ə, yəni mərkəz haqqında düşünmür və yarımdefiyədə özündə top saxlamaq niyyətində deyil, daha çox tınaqlarla hücum quracaq və daha çox müdafiə və hücumda nə sə etməyə çalışacaq. Yəni yarı müdafiə xəttində biz e, ço topu çox görə bilməyəcəyik. Bu isə oyunun istərsiz zamanı baxımla alınmasına da gətirib çıxara bilər. Heyətə baxanda bunu təxmin etmək olur, gözləmək olur, amma oyunda elə bir hadisələr baş verə bilər ki, tam əksini biz görə bilərik. Məsələn, İsveç millisinin heyətində hər hansı bir zonada elə bir boşluq ola bilər ki, İspaniyanın futbolçuları hər nə qədər gənc olsalar da çox peşəkarlardır. Yəni onu anında, anındaca görüb həmin o zəif yerdən rəqibi tuta bilərlər. Ona görə oyundakı hadisələrdən də çox şey asılıdır. Bəli, birbaşa e, da çox maraqlı görünür ki, bu gün e, İspaniya və İsveç komandalarının görüşü necə olacaq və təbii ki Bu oyundan sonra İsveç millisi haqqında müəyyən müzakirələr irəli sürmək olacaq, həmçinin İsveç komandası barədə. Mən həmkarımı çox da yormaq istəmirəm bir qədər sonra o şərhdə olacaq və uğurlar arzuluyuram. Sənə düşünürəm ki, Emləyirəm. çox maraqlı olacaq. bir oyun olacaq tamaşaçılar üçün də və biz isə verilişimizi artıq başa çatdırırıq. Yenidən görüşmək ümidi ilə deyirəm, sağ olun.